Prezident İlham Əliyevin ölkədə təhsilin inkişafına göstərdiyi diqqət və qayğı bu sahəni dövlət siyasətinin mühüm prioritetləri sırasına daxil etməsi təsadüfü deyil. Ulu Öndər Eydər Əliyevin də dediyi kimi, təhsil millətin gələcəyidir. Son illər bu istiqamətdə görülən tədbirlər tədris prosesinin günün tələbləri səviyyəsində qurulmasına imkan verən müasir məktəb binalarının inşası prosesini daha da sürətləndirib. Sumqayıt şəhərində də təhsilin inkişafına göstərilən diqqət və qayğının nəticəsidir ki, mövcud təhsil müəssisələri təmir olunur və məktəblərin maddi-texniki bazasının gücləndirilməsi istiqamətində mühüm işlər görülür. Sumqayıt şəhər 3 nömrəli tam orta məktəbdə aparılan yenidən qurma işləri də bu tədbirlərin davamıdır. 3 mərtəbədən ibarət olan təhsil kompleksi ən müasir standartlar səviyyəsində qurularaq tədris üçün lazımı şərait yaradılır. Binada elektrik, su və kanalizasiya xətləri yenilənir. Döşəmə, qapı və pəncərələr dəyişdirilib. 1963-cü ildə fəaliyyətə başlayan təhsil ocağının divarları suvanıb və rənglənib. Giriş qapısı dəyişdirilib. Döşəmə isə mərmərlə əvəzlənib. Görülən işlər çərçivəsində sanitar qovşaq təmir olunacaq və məktəbin ərazisində yeni hasar çəkiləcək. Binanın fasad hissəsi də rənglənib. Məlumat üçün bildirək ki, sözü gedən tədris müəssisəsində 1886 şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 108 pedaqoji heyət çalışır. Məktəb yeni dərs ilinə kimi tam hazır olaraq şagirdlərin istifadəsinə veriləcək. Sumqayıt şəhər 6 nömrəli tam orta məktəbdə də şagirdlərin elmin sirlərinə yiyələnmələri üçün hər tərəfli şərait yaradılıb. 1972-ci ildə fəaliyyətə başlayan təhsil ocağında 1585 şagird təhsil alır və 94 müəllim çalışır. 2014-cü ildə əsaslı şəkildə təmir olunub. Burada şagirdlərin təhlükəsizliyinin təmin olunması üçün müşahidə kameraları və istilik sistemi quraşdırılıb. Gənclərdə vətənpərvərlik hisslərinin aşılanması üçün hərbi otağında lazımı şərait yaradılıb. Qeyd edək ki, yüksək intellektə malik insan kapitalının formalaşmasında davamlı inkişafa zəmin yaradan güclü iqtisadiyyatın qurulmasında təhsil mühüm rol oynayır. Xüsusilə vurğulayaq ki, Sumqayıtda fəaliyyət göstərən təhsil ocaqları ölkə rəhbəri Prezident İlham Əliyevin diqqət və qayğısı ilə əhatə olunub. Həyat yanı sahədə abadlaşdırma tədbirləri həyata keçirilib. Ərazidə yeni yaşıllıq zolaqlarının artırılması məqsədi ilə müxtəlif növ ağaclar və gül kolları əkilib. Məktəb yeni dərs ilinə tam hazırdır. Qeyd edək ki, ötən illə müqayisədə bu ildə ali məktəblərə qəbul imtahanlarında Sumqayıtlı gənclər yüksək nəticə əldə ediblər. 211 nəfər 600-dən yuxarı, 29 nəfər 680-dən yuxarı bal toplayıb. Bu da təbii ki, təhsilə olan diqqət və qayğının bariz nümunəsidir. Bugün uşaqların keyfiyyətli təhsil və qayğı ilə əhatə olunması, onlar üçün zəruri şəraitin yaradılması, böyüməkdə olan nəslin layiqli vətəndaş kimi formalaşması Azərbaycanda dövlət uşaq siyasətinin başlıca prinsiplərindəndir. Respublikamızın hər yerində olduğu kimi Sumqayıtda da bütün sahələrlə yanaşı, azyaşlı körpələrin sağlam, hərtərəfli və düzgün böyüməsi, tərbiyə olunması üçün yeni uşaq bağçaları tikilir, əsaslı şəkildə yenidən qurulur. Müasir inventar və avadanlıqlarla təmin olunur. Qeyd edək ki, 40 nömrəli körpələr ev uşaq bağçasında balacaların fərdi qavrama sürətlərini nəzərə alaraq inkişaf istiqamətini müəyyənləşdirir. Övladlarınızın yaradıcı düşünməsini təmin edərək, özünə inamını artıran, nə edəcəyini bilən, ünsiyyət bacarığını gücləndirən güləriz fərdlər formalaşdırır. 1967-ci ildə inşa olunan təlim-tərbiyə müəssisəsi 110 yerlikdir. Müasir üslubda yüksək keyfiyyətlə təmir olunan uşaq bağçasında balacalar üçün bütün lazımı imkanlar yaradılıb. Bina istilik və işıqlandırma sistemi ilə təmin olunub və müşahidə kameraları quraşdırılıb. Sanuzellər, mətbəx yenilənib, dam örtüyü vurulub. Bağçanın həyətində abadlıq işləri görülüb, yaşıllıqlar salınıb, uşaqların tədrisi ilə yanaşı, əyləncəsinə də önəm verən bağçada geniş meydançalar, müasir çardaqlar, həmçinin atraksionlar mövcuddur. Sumqayıt şəhər 67 nömrəli körpələr ev uşaq bağçasında da körpələrin vaxtlarını şən və səmərli keçirmələri üçün ən müasir tələblər səviyyəsində şərait yaradılıb. Bağçanın peşəkar tərbiyəçiləri övladlarınızın sağlam, intellektual və istedadlı yetişməsini təmin edir. Körpələr sanitar gigiyenik qaydalara tam cavab verən
mətbəxtdə hazırlanan keyfiyyətli qida ilə təmin olunur. Tərbiyə ocağında döşəmə, qapılar, pəncərələr dəyişdirilib. Elektrik xətləri, sanuzellər yenilənib. Məktəbə qədər tədris müəssisəsi istilik sistemi ilə təmin olunub. 1990-cı ildə fəaliyyətə başlayan bağça 5 qrupdan ibarətdir. Binanın fasadı təmir olunub, dam örtüyü vurulub. Balacıların təmiz havada dincəlməsi üçün bağçanın həyətində hər cür şərait yaradılıb. Bundan başqa abadlıq işləri görülüb, yaşıllıqlar yaradılıb. Qeyd edək ki, uşaqlar bizim gələcəyimizdir. Gələcəyimiz olan körpələri dövrümüzə yox, onların öz dövrünə uyğun yetişdirməliyik. Layiqli qayğı və düzgün təlim-tərbiyə kiçik yaşlardan başlayır. Məhz bu işdə məktəbə qədər tədris müəssisələrinin rolu böyükdür. Gülü Abbasova, Elbrus İsmailov, Dünya TV.